حضرت امام رضا علیه السلام حکمدار çok eşitmeli bir mertler istiyorum hizmetimize çattıran dertlerle eşitli sürmüş sözü ki Hazretin şehadeti hakkında nevr olunur ki Allah lanet eylesin memnun imamı çağırdı sarayına ama sarayına gelende öz sahabesi Ebu Said'e buyurdu ki ben gelirim kaydanda görsün əbanı çəkmişəm başıma onda gələrsən qapıları bağlayarsan tamamen dünyamı dəyişər bəzilərlər deyirlər ki əbasət soruşdu ki ağa niyə qapıları bağlayır deyir dedi ki çünki mən burada qəribəm deyir bu söz düz sözdür çünki biz hamımız bilirik ki İmam əleyhissalam orada qəribdir Bütün hamının ətrafında imamın imamlığı elə onda idi ki imam əgər elan eləsəydi mənə zəhərləyiblər bütün şiələr toplanıb gələcəkdi ora məmum onları bir-bir tutub öldürəcək İmam əleyhissalam dedi qapıları bağlar onsuz da mən öləcəm o yerdə qalan şiələr ölməsin ona görə dedi qapıları bağlar gör nə qədər rəuf nə qədər mehriban imam Hazreti İmam Rıza aleyhisselam olub cəmal-ı mübarəkinə salavat edəm insanlar bu bilənlər gələrlər həmən sualı yazarlar cavab bilənlər birdən ona qədər düz cavab yazanlar ondan çox cavab yazanlar bir hədiyyə qazanacaq əgər yəni yazsalar ondan 15-dən çox yazanlar əgər yəni bir nəfər olsa hədiyyə qazanacaq 20-dən də çox yazanlar hədiyə qazanacaq. Yəni, bunu saymaqda məqsədi budur ki, yəni, bu üç dələrin içərisində bir dənə hədiyə var. Yəni, üç dənə hədiyə yoxdur. 10 dənədən çox yazanlara bir hədiyə verər ki, yox. Yəni, içərisində ən çox yazan kimdə ona hədiyə verəcək. Sual ibarətdir bundan ki, Qur'an-ı Kərimdə adı çəkilmiş peyqəmbərləri kim yaza bilər? Kimlər bilirsə, 5 nəfər əyata qalsın, buyursun, gəlsin kağız, ruçka alsın, buyursun orada yazsın. İnşallah hədiyyəmiz var. Allahın köməkliyi ilə düz yazanların hədiyyəsi veriləcək. Salavat edin.
Allah təbarək təala Quran-ı Kərimdə buyurur: "Bilin ki Allah yeri öləndən sonra, yer öləndən sonra dirildir. Biz öz nişanələrimizi sizə bəyan edirik. Şayət düşünəsiniz." Allah təbarək təala Quran-ı Kərimin bu ayəsində biz insanları düşünməyə dəvət edir. İnsan gərək çox düşünə, çox təfəkkür edə. Məxsusən Qur'an-ı Kerimin ayələrində bu Qur'an-ı Kerimi ki oxunur, bizlər gərək diqqət edək ki, o hansı ayələri ki bizlərə ilavə olunur, onların mənalarında biz təfəkkür edək. İmam Həsən Müctəba əleyhissalam buyurur: "Sizi dəvət edirəm düşünməyə, çünki düşünmək bəşarətli şəxslərin qəlbinin həyat mayəsi və hikmət qapısının kilididir." Məclisimizin bu hissəsində dəvət edirəm Seyyid Rəmzi Tadiyev qardaşımızı Zuhruf surəsindən Qur'an-ı Kerimin ayələrini bizlərə tilavət eləsin. Seyyid Rəmzi qardaşımız özü Qur'an müqamatında özü bir ustadır. Allah müvəffəq eləsin və daha da inşallah müvəffəqiyyətinə salavat edin. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. وَكَمْ أَرْسَلْنَا مِنْ
فأهلكنا أشد منهم بطشا ومضى مثل الأولين فأهلكنا أشد منهم بطشا ومضى مثل الأولين ولئن سألتهم من خلق السماوات والأرض ليقولن خلقهن العزيز الذي جعل لكم الأرض مهدا وجعل لكم فيها سبلا والذي نزل من السماء ماء والذي نزل من السماء ماء بقدر فأنشأنا به بلدة ميتا كذلك تخرجون والذي نزل من السماء ماء بقدر فأنشرنا به بلدة ميتا والذي نزل من السماء ماء
بلدة ميتا كذلك تخرجون صدق الله العلي.